Məsələn, dostlar, bir sizə Clash Royale oynayırıq, video başlayaq. Bugün Clash Royale-da savaş atacaq. Sıradan kraliyyət devi. Bugün savaş atacaq. Savaş atacaq. Bugün 2v2. İki savaş atacaq. İşləyək. Qızmaz. Jokerlə oynayın. Nə zaman başladın? Nə vaxt başladın, nəsə? Səqdələdir. Cadı ilə büyücü gəlir, silaşır. Çək qasırqa, çək onu. Düşman. Arxıdan div qoyub. Bir dəqiqəndir, saniyə. Onda div var bizim üçün də. Div. Üç silah şor. Nə qəlisən, burdan gedəkdir. Onda oradan o necə gələcək? Gör, buradan atmışam, devi oradan gedir. Ucuzdur. Ucuzdur. 7. Bizim için səhv. Devi buradan gedir. Atır oldu. Mən əslində dev dəstəsi işlədirdim. Dev bu dəstə. Bu mənim xoşluğum dəstəniz. Bir oyunda bunu oynayıb. Bax. Proslo dəstəni təzəlmişəm. Məqə şövəliyə vardı yəni. Orada devin yerində ikinci dəstədə Hograider var. Donuz birinci. Akör. Çox şey. Alınır onu. Bunlar buradan gəlir. Vay. Nə varmaq istəyirsən? O kuleni aldıq. Bir kulesi bizdə. Bizim kuleni də zəndim. Yusuzda saldı. Bir şey çıxar, bir şey çıxar. Aaa, getdilər onlar. Akule getdi. Vur silahşor, 8 səviyyə silahşor var. 1700-ə saldır. Bunlar soldan gələcək. Atıcı. Bir şey at. Atıram. Thank you.
Ah, tez etmir. Buz büyüsü, buz büyüsü. Almayın oxlayını. Ay, utanmadı. Bir dənə də oynayacağım, bir dəstənəm. Bu dəstəmə eşək dəstədi. Bu dəstə də o peşək, mənə xoşum gəlir, öz dəstəmdir. Dəvnə oynamaq, mənə xoşuyuram. Laftazı ilə başladı bizdə devlə. Bizimki oyunu bıraxdım. Bizimki oyunu bıraxdı. Ya. Ox, yaxşı oldu ora. Batman heç nə yoxdur. O da geçsin. Ay, uğranmadıq. Şimdi biz de atarsan istesem. Zehir geldi orada. Okulu gedə o da pis gəlir. O da pis gəlir amma biz də 3 ulduza gedirik. 3 ulduz. Ulduz olmadı. Vur dev bir dənə də vur. 1500'dü canı Ukrayna. Ay, avazı Ukrayna. Alev topuyla. Haydi nereye gireceğiz şikayeti. Uduzluq oldu. Bir dənə də oynayaq. Şey də açıq. Tat sandığımı. Klan sandığı da var. İşte üç onu açıq. Açıqdır. Bədə sansı deviskilət. Azam açıq. Bunu bir dənə tas götürək tat sandığımı açıq. 11 səviyyədilər. Biz 10. Ben de artık cinanı başlayacağım.
El lat. Reçeti varsa yoxdur. Dev buz büyücüsü. Kasırga. Kasırga, kasırga. Çox pisdir kasırga, çox güclüdür. Walker Furlan ve şey Vurmunkli ve şey ve şey ve şey Cehennem kuleleri var. Oradan çıkma zaten. Daha da oradan çıkma. Aha. Elit barbarlar gəlir. Uzbücü. Yavaşda da oranı. Öfke attı o. Attı. Ama iş görmeyecek öfke burada. Atıcı ölme, atıcı ölme. Atıcı ölme. Atıcı ölme. Şimdi biz atı... Ah. Ölün orada cadılar. Cadılar orada geldi. Vur kimin? Can saldıq. Eyni kuleləmizin can. Kuleye değme, kuleye değme. Saxladıq. Nataka sağma dencini. Madenci atakı. Bir de zehir ora. Bir de zehir. Vur oraya elit barba vur vur. Otduq. Axırıncı bir oyunda o da bitti. Sandığını da açıq. Uçan makine. Buradan da eşin çıkmadı. Dostlar, vidalım, salamat qalın. Gəlin videoda görüşmək üçün.